Nərimanov rayonu Yusif Vəzir Çəmən Zəminli küçəsi 123-də sakinlər illərdir zirzəmisi bərbad vəziyyətdə olan bu binada yaşayırlar. Belə ki, onlar zirzəminin ətrafa yaydığı üfunət qoxusundan əziyyət çəkirlər. Pis iyi gəlir. Buranın burada yaşayanlardan Kürdoğlu şikayət edirdi ki, kanalizasiya turbası qırılıb, kanalizasiyadan deməl axır. Gelir. Uzun müddət o şikayət elədi. Sonra gəlib düzəltdilər göyə. Evin qapını açırıq, evə dolur, boğuluruq evin içində də, valla. İyidən ölürük, uşaqlar düşə bilmir, 3 dənə nəvəm var, boğulma verir, belə bronxları da tutur iyidən. Kanalizasiya daşıyır, dolur. Bir dənə baxan yoxdur, neçə yerə yazılıbdır, heç əməl eləyən yoxdur. Bir damcı gəldilər, güvəcəkdən patvalı təmizlədilər. Onu da iyi kəsilmədi ki, kəsilmədi. Qışın günü kamarı olar, hini olar. Qışın günü öldürür bizi, gündə dərman yandırırıq. Bir damcı yatmaq üçün. Uşağın üzü necə yiyibsə alergiyə verib, sağalmır da. Deyirsən, gəlirlər, tutaq ki, orada durba qırılıb, bir dənə ağaçdan ora nəsə çalırlar o araya. 3 gündən sonra bir də şey tanıyıram, kanalizasiya. Hava zəhv vurursan yerinə qoyurlar, çünki bilir ki, niyə çağırır da. Pasayan buradan tökülür düz aşağıya qədər. Gəlirlər, yalandan bir məftili salırlar, bir balaca qurdalayırlar, açırlar, gedirlər. 2 gündən sonra yenə həmən şeydir. Bu tərəfdən idarət tutub buranı, gözəllik salonudur, bilmirəm orada operasiya eləyirlər nədir, buradan tutublar. O tərəfdən də restoran tutub. Burada vazduşka yox olmalıdır, vazduşka yoxdur. Bu vazduşka olmadığına da bütün sıris vırır yuxarı. Girmək olmur. Göbələk, bütün bina göbələk xəstəliyinə tutulub. Sözü gedən məsələ ilə bağlı 116 saylı mənzil kommunal istismar sahəsinə müraciət etdik. Qurum rəsmisi Mahir Əsadova deyir ki, həmin ərazidə olan problem kanalizasiyadan qaynaqlanır. O bildirir ki, kanalizasiya tutulduqda zirzəmiyə axıntı olur və bu da pis qoxuya səbəb olur. Orada binanın qabağında kanalizasiya testi tutulur. Kanalizasiya tutulanda nəsə padvala axıntı olur, ola bilsin onun iyi olur. Onda kanalizasiya dairəsi qaynaqət var. 955-ə zəng eləyirlər və yaxud biz zəng eləyirik, gəlirlər düzəldirlər. Hal-hazırda son günlər orada kanalizasiya tutulmayıb. O nə bizim günahımızdır, nə sizin, nə kanalizasiya dairəsi. Xəttən asazlıq olanda liboy binalarda olur o. Xəttən asazlıq olanda, kanalizasiya tutulanda, padvala axıntı olanda iyi olur. O da müəyyən müddətə keçib gedir. Orada çoxlu sıçan var. Hmm. Buradan girirlər orada.